Müstəvini kəsməyən parçanın ucları ondan bu qədər məsafədədir. Parçanı 3/7 nisbətində bölən nöqtə həmin müstəvidən ən az neçə santimetr məsafədədir? Niyə ən az deyir? Qəşəng sualdır bu. Bu trapesiyalara aid qəşəng bir oxşarlıq sualıdır. Beynimdə canlandırdım mən. Və müstəvini kəsməyən deyəndə belə nəzərdə tuturuq. AB. Və bunun ucları yerə qədər olan məsafə biri 30 imiş, biri də nə imiş? 50 imiş. Və belə. İndi deyir ki, bunda belə hündürlük kimi məsafə dediyimiz yeri çəkir. Deyir ki, parçanı 3/7 nisbətində bölən. Baba, buradan bölən. 3K, 7K. Nisbətində bölən bir Y nöqtəsinin yerə qədər olan məsafəsini tapın. Deməli, mən balaca dediyinə görə bu aya tərəf olan hissəni az götürdüm. İndi bu nəyə oxşadır ki, müəllimlər? Oxşarlıq sualına oxşadır da. Amma orta xətt falan deyil ha. Necə yazarsınız bunu? Bilirsinizmi bunun bicdi üsulunu? Müəllim, Necə adam yazarsınız? hündürlük yendirsək, elə oxşarlıqla geçsə olmaz. Düz bucaq ayırarıq. Olar. Olar. Deməli, bura 30, bura nə? 20, sonra bura 30, burada 1x. Onda x-i nəyə böləcəksiniz? 20-yə. 100k-nı nəyə böləcəksiniz? 10k-ya. Deməli, x olacaq 6. Burada oldu 6, oldu nə qədər? 36. Amma mən olsam belə eləyərəm. Baxın. Bax, deyərəm 10k-ya. 10k-ya. 20 get. Buradan bura nə qədər artıb? Əvvəl öyrətmişəm sizə. 20. Onda 3k-ya nə qədər artar? 2-yə vurur. 6 artar. 6 artar. Bəli. Gördünüz? Daha gözəl bir üsuldur bu. Çünki ola bilərdi qıraqlardan birini verməli. Bundan biraz da danışım mı? Ya kifayətdir. O necə dediniz o sonuncu? Bax, 3K, 7K nə qədər eləyir? 10K. Deyirəm 10K üçün aşağıdan yuxarı nə qədər artıb? 20. 20. Onda 1K üçün nə qədər artır? 2. 3K üçün nə qədər artar? 6. 36 artar. Hı hı.